Kitab 4 sınav imtahanı. 2. sınıf sual 33. Hansı səhv qeyd olunub? Deməli, burada hər bir bənddə nəqliyyat nişanları, yol nəqliyyat nişanları qeyd olunub və bunların mənası soruşulur. Səhv olan bəndi seçməliyik. A bəndində verilən nişan, bəli, yerüstü keçid nişanıdır. Bu doğrudur. Deməli, bizim doğru bəndimiz bu deyil. Bizdən səhv olan soruşulur. B bəndində verilən nişan yeraltı keçid nişanıdır. Bəli, bu da doğrudur. Deməli, bizim doğru bəndimiz B bəndində deyil. C bəndində maşın dayanacağı nişanı. Xeyr, bu doğru deyil. Yəni, səhv qeyd olunub. Verilən nişanın mənası səhv verilib. Deməli, bu bizim doğru bəndimizdir. D bəndində bəli, bu verilən nişan piyada keçidi üçün keçid nişanıdır. Piyadalar üçün keçid nişanıdır. Bu da doğrudur. Deməli, bizim doğru bəndimiz C bəndidir. Çünki bizdən səhv olan soruşulurdu və C bəndində verilən məlumat da səhvdir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.